kömək olmasa, mən yəni, bir ayın içində ölə bilərəm. Bu cəbəli özgürəm, vaxtlarında qayıcaq, uşaqlar bilir. Ana, bu nədir deyirəm ki, heç nə. Yüzümü tuturam Azərbaycan oğlanlarına. Rusiyyətdə yaşayırlar. Kanalımıza müraciət edən İmişli rayon sakini Hicran Abdullayeva deyir ki, o qaraciyər sirozundan əziyyət çəkir, qolunun bir hissəsi isə iflicdir. Hicran xanım müalicə olunmasa tez bir zamanda ölə biləcəyini və müalicəyə ehtiyacı olduğunu deyir. Lakin onun heç bir imkanı yoxdur müalicə üçün. Hicran xanım üzünü ölkə başçısı İlham Əliyevə və Azərbaycan xalqına tutaraq onun müalicəsi üçün maddi köməkliyin göstərilməsini xahiş edir. Biz də ümid edirik ki, qısa bir zamanda onun müalicəsi üçün lazımi vəsaiti Azərbaycan xalqı birlik göstərərək təmin edəcək. Axı bizlər xeyirsevər xalqıq. Qaraciyər sirrozudur. Çox pis vəziyyətdədir, yəni yaşayışı da budur. Abdullayev İsmail əsgər qızı, 1982-ci təvəllüd. Çox ağır haldayım, imkanım yoxdur, resimdən verir, 600-700 man, 800 man. Elə olub ki, 1000 man, qaraciyərdən periozam, heç yerdən bir gəlirim yox, şeyim yox. Yəni, xarş edirəm, mən artıq dərəcədə imkanlı şəxslərdir. Yüzümü tuturam Azərbaycan oğlanlarına, Rusiyyətdə yaşayırlar. Qurbanım, mənə kömək eləsin, imkanı çağırışlardan, Məşədi Kəlbalaya gedirlər. Yəni, əziz gün sahibi, qabaqdan qurban ayı gəlir, onun sahibindən mənə kömək eləsinlər. Başınıza dönüm, mən sonra üzümü tuturum canım prezidentimlə, gözəl Mehriban xanımla, İlham Əliyevdən mənə kömək eləsin. Əgər mənə kömək olmasa, mən yəni, bir ayın içində ölə bilərəm. Yəni, əlləri şişib daşa dönüm. Əlləri şişib, yəni, bütün bədənim əyirma ki, baxım, qapqaradır. Yəni, al-hazırda indi deyək, yataqdaydım, durmuşdum. Ancaq bütün günü yatıram, dura bilmirəm, dururam başım gecələrim. Yəni, canım prezident. Mən köməkliyi istəyirəm. Mən canım ahalidən gözəl xalqımla, qardaşlardan köməkliyi istəyirəm. İki balam var, az yaşayan anam yox, atam yox, yetim qızam. Xarş edirəm, mənə kömək edəsin, o az yaşlı balalarım, oğlum 3 yaşı var, 1-7-də oxuyur. O körpə balalarıma bağışlasın, mən o pul yığılmasam, mən ölə bilərəm. Xalqımızdan da köməkliyi istəyirəm. İmkanı saxışlardan köməkliyi istəyirəm. Yəni, tez zamanda mənə kömək istəyirəm. Yəni, hal-hazırda bu çox pis vəziyyətdə sizdir. Yəni, heç bir içmək istəmirəm. Amca, əsas mənə dava dərmanımdır. Hardasa sizə bir 6700 lirə? Bəli. Belə 6700 lirə? 6700 lirə olsa, bəli, əmələtə gedərəm. O gün şey, qoğun işləmir. Bu qədər işləmir, heç bir damarlarım. İç görəm, laxtalarda qan gəzir, uşaqlarım deyir. Ana, bu nədir deyirəm ki, heç nə. Yəni, indi danışa da bilmirəm. Yəni, barmaq uzun biri də işləmirəm. Yox, yox, bu barmağım işləmir. Canan prezid, mənə köməli yerə, canım Erban xanım, qurban olum sizə. Başınıza dönüb, İlham Əliyev. Balalarımı ölməli